Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunda çalışan tibb elmləri namizədi Səbinə Məmmədovanın institutun direktoru Həqiqət Qədirova ilə mübahisəsini əks etdirən video sosial şəbəkələrdə geniş müzakirəyə səbəb olub. Məlumata görə isə hadisədən sonra direktora etiraz edən Səbinə Məmmədova vəzifəsindən uzaqlaşdırılıb. Səbinə Məmmədova unikal orqa açıqlamasında bildirib ki, institutun direktoru ona qarşı çıxan bütün həkimləri əsassız olaraq müəssisədən uzaqlaşdırır. Əlimdə faktlarım var, haqqımı tapdaladılar. Həqiqət Qədirova bütün həkimləri çıxarıb əvəzinə pul müqabilində öz adamlarını işə qəbul edir. Mən tibb elmləri namizədiyəm. 20 il şöbə müdir vəzifəsində çalışmışam. Əvvəlcə şöbə müdirliyindən, sonra isə həkimlikdən uzaqlaşdırıldım. Onu məhkəməyə verəcəm. Təkcə mən yox, bütün həkimlər ayağa qalxıb. Etiraz edən bütün həkimləri işdən kənarlaşdırır. Qeyd edək ki, Səbinə Məmmədova işdən çıxarılması ilə bağlı Prezident İlham Əliyevə video müraciət ünvanlayıb. Möhtərəm cənab Prezident, mən Məmmədova Səbinə, Ağciyər Xəstəlikləri İnstitutunun direktoru Həqiqət Qədirova tərəfindən tutduğum vəzifədən səbəbsiz yerə azad edildim. Haqqı tapdalanmış həkim kimi sizdən xahiş edirəm ki, məsələni araşdırasınız və Həqiqət Qədirova haqqında ölçü götürəsiniz. Sizdən başqa inanacağım, güvənəcəyim ikinci bir şəxs yoxdur. Sizin köməyinizə və xalqımın dəstəyinə böyük ehtiyacım var. Xahiş edirəm mənə kömək edəsiniz.